Cəlilabadda bu mövsüm yazlıq əkinlər üzrə kartof sahələri xeyli azaldılıb. Hər il fevral ayına dək örtüyə 6 və açıq sahələrdə 6000 hektara yaxın əkin aparılan kartof sahələri bu il təxminən 3000 hektara endirilib. Səbəb isə istehsalçıların son illər məhsulunun tədarükü ilə bağlı qarşılaşdığı problemlərdir. Rayonun Maşlıq kəndində də dincliyi bilməyən zəhmət adamları ötən mövsüm çəkdikləri zəhmətin xeyrindən çox zərərini görüblər. Lakin ümidlərini üzməyən fermerlər bu ildə əkinlərinin xeyli hissəsini erkən başa çatdırıblar. Rayonda yazılı kartof əkini demək olar başa çatmaq üzrədir. Faraş kartof istehsalçıları isə məhsulun əsas hissəsini dekabrın sonu yanvarın əvvəlində həyata keçiriblər bu cür örtücü altı üsullarla. Əsas məqsəd isə məhsulu yazın əvvəlində, aprel-may ayında sahədən tədarük etməklə bazara vaxtında çatmaqdır. Keçən il əkmişdim 5 hektar, məsələn 5 hektara 120 ton məhsul oldu. 20 köpükdən, 25 köpükdən 8000, 10000 arası hektara pul qoyulur. 30 tonda olanda 20 köpükdən 6000 pul eləyir. 6000-ində belə çıxanda elə 3000-i fəhliyə gedir. Orta hesabla götürəndə yenə də 40 köpükə vursun hələ pulun çıxatmır. Ötən il zəifçilik oldu, Rusiya bazarlarına getmədi. Gömrük rüsumlarını qaldırdılar. Maşın yolu daşınma xərcləri artırdılar və bizə alanlara da, aparanlara da sərf eləmədi. Məhsulumuz yerdə qaldı. Götürdük, əkdik bankdan kredit. 20000 manat ödəyə bilmədik. Banka 7000 manat borcumuz qalıb. Hər il rayonda kartofun məhsuldarlığının artması ilə yanaşı, qiymətin kəskin enməsi mütəxəssisləri də narahat eləyir. Dəfələrlə, heç olmasa bu il İqtisadiyyat Nazirinin müvafiq şöbələri, Kəzarov Nazirinin müvafiq şöbələri iştirakı ilə bu məsələlər qaldırılmış və fermerlər ciddi cəhətlə ya saxlayıcı kameraların, yaxud da faizdə aşağı olan kredit verilməsi ilə əlaqədar söz verilib ki, yaxın vaxtlarda bu məsələ öz həllini tapacaqdır və bu da fermerlərin ürəyincə olacaqdır. Qeyd edək ki, rayonda əkini aparılan kartof sahələrinin illik toxum təminatı təxminən 17-18,5 min ton civarındadır. Bölgə üçün uyğunlaşdırılan toxumluq sortlar Rusiya Federasiyasından gətirilir. Ötən il rayonun kartof sahələrindən orta məhsuldarlıq 290 sentner olmaqla 160 min ton məhsul istehsal olunub. Fatih Səfərov, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlləbad.